Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Universitetlərin yaxınlığında tələbələrdən pul istəyən şəxslə bağlı araşdırma başlayıb Nəsimi, rayonu ərazisində yerləşən Azərbaycan Dillər Universitetinin və Azərbaycan Dövlət Pedagoji Universitetinin yaxınlığında bir nəfərin tələbələrə yaxınlaşaraq pul istəməsi barədə görüntülər yayılıb. İddiaya görə həmin şəxs bir müddət əvvəl ADPÖ-nün xanım tələbələrindən birini oğurlayıb. Sonradan sərbəst buraxılan tələbə bir neçə gün sonra intihar edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, sosial şəbəkələrdə yayılmış görüntülərdən məlumatlıdırlar. Hazırda araşdırma aparılır.